bu toy ziyafeti halkın güzel bir adetidir. Bu toy ziyafeti halkın güzel bir adetidir. Birisi digerine hürmeti himayetidir. Bu toyda cümlemizin iştirakı vacibdir. Kim ki sevmir bu adeti, onun kabahetidir. Görüm kalbimi daim firaba, görüm kalbimi daim firavan yaşasın. İnanın bu arzu sahilin kifayetidir. Ne güzel arzu duyuyor, ne güzel dilek. Oğlum kız büyüdü toyunu görmek. Ne güzel arzu duyuyor, ne güzel dilek. Oğlum kız büyüyüp toyunu görmek. Sizin kaflara da şadlığa gelek. Aman aman, bu meclise hoş gelmişsiniz. Cemalin eksedip Yusuf'in seniyeyim. Durmuş alınımda olmasın dünyada kederim, gemiyim hayatta yolasın bahtever oğlan. Beş yatıyorlar yaşım, yardım çok dostum sirdaşım. Şadlıkla kurusun gün övre kaşın, toyunda çalmışsın en yeğik tar keman. Yaysın her yana musiki sesi, yaysın her yana musiki sesi. Dostlarım, yavrum, ey piyanolesi. Senin için olmaz kanım kuşum, büyük toy tanesi. Toyunda biz ola bokuyan oğlan, ol can alan ne birin aşıbin felahı, ona bu hüsnü veren müdret-i ilahı nedir? Safasını özge görür, belalarım ben çekirem. Benim bu kana dönen könlümün günahı nedir? Karında vahid eder kurbanım, melahet var. Karında vahid eder kurbanım, melahet var. Kulağa şimdi bir görem, zülfünün seyyahı nedir? Benim bu alem içine bir kara gözlü nigarım var. Gece gündüz karanlık.
Bakıgın Koroğlu'nun qeyrətinə qurban olum. Nurlu yolun haqqın yolu, bir tarixsiz çayın qolu, dünya dolu, tarix dolu, sərvətinə qurban olum. Dəfinə var dənizində, hər dağında, hər düzündə, nəyin yoxdur yer üzündə, neymətinə qurban olum. Yaz arzulu, yaz diləkli, düz çörəkli, düz çörəkli, biz də deyək dağ ürəkli millətinə qurban olum, vətən sənin torpağın qüdrətinə qurban olum, vətən sənin torpağın qüdrətinə qurban olum. Eşk olsun Cabir Abdullayeva. Alay bay, eşk olsun, Vahid Məmmədov. Tapşır mənimlə rastı qalmışsan, mən də qurban edim ona, əlimdə hər nə varım var. Həmidə qaşlarım, tapşır mənimlə dedir acıb möhlətdən çıx ey can, qutarım qəmdən. Dedi ya həzlə, ya səbr eylə, mənim də bir intizarım.
Dedir acı bu mühletten çık ey can, kurtulun gemden. Dedi ya hepsen sabreyleme, bir intizarım var. Gitme tersa balasın, ben de sana sahaya gelin. Dur gel, devam elə. Əziz qardaşımız sifariş eləmişdi, getmə tərsə albalasın. İstəyirəm ki, ondan bir-iki parça da sən oxuyasın. Ürəkdən alqışlayaq bu gözəl seyyahı. Yapışın ben de kendisine.